نروح بأولى تقاريرنا مع مراسلتنا يارا محمود من باكو وتشجيع المواهب واستثمار خبراتهم الفنانين التشكيليين الموجودين والارتقاء بالثقافة. خلينا نتابع سويا. بعيداً عن مشاكل العصر، يختزل مركز خطايا للفن في العاصمة باكو، نشر ثقافة الجمال وحوار الألوان وأسرار الضوء، حيث تبحر هنا بسفن الخيال لتصل إلى بر الواقع في رحلة بصرية ممتعة. Buraya demek olar ki sənətə həvəs olanlar və yaxud da bundan bərabər tək sənətə həvəs olanlar yox. Bizə hər cür adam gəlir. Çünki bizdə burada çərçivə sifarişi var. Bundan başqa bizdə rəssamlar üçün ləvazimatlar var. Hansı ki kimsə rəssamdır, ya həvəskardır, onlar gəlir. Əsasən qalereyaya gələnlər ancaq şəkil seçmək istəyənlər, şəkilə baxmaq istəyənlər. Əslində şəkilə baxmaq haradasa bir teatra getmək kimi, kino getmək kimi bir şeydir. Burada dincəlməyə gəlmək istəyənlər də var. Gəlirlər, sadəcə qalereyanı gəzib dincəlirlər. Azərbaycan Mədəniyyət Nazirliyi, Dövlət Rəsmi Qalereyası ilə, Rəssamlar İttifaqı ilə birlikdə tədbirlər eləyərik. Hansı ki bu tədbirlər bütün Azərbaycanı əhatə eləyər. İstər uşaqlar üçün olsun, istər orta yaşlılar üçün olsun, istər böyüklər üçün olsun, tədbirlərimiz böyük Azərbaycan çərçivəsində olar. Təşcihul mawahibil fənniyyəti şəbbə mə istifmar xibrat kibar fənnanin təşkiliyin min xilal iqamətil məarid fənniyyə və tənzim dəvrat mutəxəssisə fi təlim fənni rəsm lilfiyatil umriyyətil müxtəlifə. مقومات إيجابية تخلق التوازن مع بقية الفنون وترتقي بالذوق العام لدى الجمهور الباحث عن العراقة في التعبير، فضلا عن زيادة الوعي الفني والثقافي. Burada kurslar serbestti. Yaş farkı yoktu. Mesela 5 yaşından 70-75 yaşına qədər insanlar gələ bilər. Həm sulu boya, yağlı boya, akril boyalarla hamısını öyrədirik. Kimin ürəyi nəyinə istəyir o və temalar olur. Vətənə sevgi, dostluq, qardaşlıq, bax biz bunları öyrədik. Mən heç vaxt qoymaram ki, burada çalışanlar siyah rəng işlətsinlər. Niyə? Həmişə şən rənglər olsun. Çünki bunlar cocuqdur çoxu. Onlarda yaxşını formalaşdırmaq lazımdır. Burada sərgilər keçirilir. Hər bir rəssamlığın sahələri üzrə, qrafika sahəsində, etüd sahəsində, sonra uşaqlar, hətta uşaqların, balaca rəssamların da burada sərgiləri keçirilir. İncəsənət Mərkəzi gənc rəssamlar üçün çox böyük işlər görür. O, Xətai İncəsənət Mərkəzi bu barədə çox böyük işlər görür. O, mən bir rəssam olaraq alqışlayıram bu işi. Bu çaydır axır. Azərbaycanda belə çaylar çoxdur, dağlar çoxdur. Bugünləri siz məndən intervyu almaq istəyirsiniz. Mən bədahətən göydən mi, hardan mı sözlər gəldi. Mən yazdım onu bir qəzəl şəklində. Mənə elə gəlir, pis alınmadı. Türk elindən ayrı düşüb, bir dolanır İraq, Kərkük. Çox istərdim olum məndə bu ellərdə qonaq, Kərkük. Bir ananın evladıyıq, ulu babam Dədə Qorqud. Heç bir zaman durmamışam, mən ki səndən qıraq Kərkük. Bu rəsimlər arasında gözəlliyi və həyatı gördüm. Umarım onu bənimlə gördünüz. لوحات تخضع لقواعد الإبداع التشكيلي ولصياغة الأفكار بشكل جمالي ومميز تسهم في تسليط الضوء على القضايا الإنسانية باستخدام مفردات اللون والشكل والمساحة. في برنامج صباح العراقية يارا محمود باكو.